Salam Ceyla xanım. Salam Seyda xanım. Biz bu günləri sizinlə nə edəcəyik? Tort pişirəcəyik. Tort bişirəcəyik. Hansı tortu bişirəcəyik? Bəzəkli. Hə. Hı, götür onu. Hə. At pəncərə. Tort bişirmək üçün bizə nə lazımdır? Göstərə bilərsiniz? Aha, sonra. Aha. O nədir? Un. Aha. O nədir? Peso. Aha. O nədir? Yumurta. Aha. O nədir? Yağ. Aha. O nədir? Süd. Aha. Ama sütü nə ağır almışsan, e? Hə, çox ağırdır. Aha. O nədir? Çintan. Aha. O nədir? Pendir. Aha. Su. Tök. Hamısını tök də. Qaldı axı qabda. Afərin. İndi üstünə zəhmət olmasa kakaonu tök. Afərin. Ceyla, indi nə edirik bəs? Pesoku yumurta ilə qarışdırırıq da. Aha, onda pesoku zəhmət olmasa tökə bilərsən qaba. Afərin. Qarışdırırsan. Qarışdır. Hə? Hə. Hə. Hə, nə edirik? Süd tökürük. Hə, südü tökün zəhmət olmasa. Ay maşallah. Aferin sizə.